Hər vaxtınız xeyir olsun. Hər birini salamlayıram. Migres sertifikatı hazırlayışda iqtisadiyyatın məmələləri üçün keçirilmiş ümumi sınaq riyazət bölməsinə də video izlaha baxacağıq. Video izlaha keçməmişdən əlavə onu qeyd edirəm ki, onlayn dərslərimiz davam eləyir. Dərslərimizə qoşulmaq istəsəzsə 055 780 66 37 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Hər birinizə uğurlar. Başlayaq birinci sualın izahından. Birinci sualda bizə deyir ki, 3 müxtəlif üç rəqəmlərin cəmi 2140-dır. Bu ədədlərdən ən böyük ən az neçə ola bilər? Biz bu şərti eee bir də belə görə bilərik ki, ən kiçiyi ən çox. Yəni ən böyük ən az və ən kiçiyi ən çox. İkisi də eyni bir belədir, tənlikdə həll olunur. Yəni tənliyin sonunda ən kiçiyi ən çox olandı tapırıq, ən böyük ən az olandı tapırıq. Necə? Verilən ədədlərin cəminin, burada e, nümunə üçün deyirəm 2140-ı bölürük neçə dənə ədəd deyirsə, 3 dənə ədəd deyirsə, bölürük 3-ə. Sadə düşür 713, qalıq qalır 1. Yəni 2 dəfə tam 713 düşəcəyə, 713, 713 və birdə qalığının bir qaldığına görə sonusunu götürürəm 714. Yəni 713-ün üstünə bir yerim 714. Sonra isə paylayırıq. Yəni birindən 1 bir çıxırıq, digərin üzərinə veririk. 1 çıxanda əgər alınmırsa 2 çıxırıq, bu tiplə həll edirik. Birincisindən 1 bir çıxıram, çünki nəyə görə 2 dənə burada 713 var. Bu 713 və digəri 713. Bizə müxtəlif dediyinə görə birindən 1 bir çıxıram. Bu elə 712. Yəni 1 çıxdım. 712. Həmin bu çıxdığım biri bu 713-ün üstünə gəlsən, bu da 714 eləyəcək və bu da 714. 2-nə 714 yenə də müxtəlif şərtin pozacaq. Ona görə ikinci 713 olduğu kimi qalır, 713. Çıxdığım bu 1-i gərirəm sonuncu üzərinə. 714-ün üstünə 1 gərim, bu deyir 715. İndi nə deyir bizə? Bu ədədlərin ən böyük, ən az neçə ola bilər? Bu ədədlərin ən böyük, ən az elədik 715. Yox, əgər sual versəydi, ən kiçiyi, ən çox neçə ola bilər? Ən kiçiyi, ən çox eləyərdi 712. Keçək, növbəti suala. Növbəti sualda deyir: Uzunluğu 120 metr olan ipdən 6 ədəd 12 metrlik hissə kəsə vardılar. Sonra qalan ipi də hissələrdılar, cəmi neçə kəsim oldu? Baxın bu toxuc bizim 120 metrli ipimizdir. 6 ədəd 12 metrlik hissə kəsi ayırıblarsa, 6-nı vururam 12-yə. Qədir 72. Biz hər qayda kimi bilmişik ki, istə məsələlərində, kəsim istə məsələlərdə demişik ki, hissələrin sayı bərabərdir. Kəsimlərin sayı üstə gəlsin 1. Yəni təkcə 5 dəfə kəsim eləmişəmsə, deməli 6 dənə hissə var. 10 dəfə kəsim eləmişəmsə, deməli 11 dənə hissə var. Amma bu tiplərdə isə mən 6 dənə hissə ayırmışamsa, deməli 6 dəfə də kəsim eləməliyəm. Nəyə görə? Çünki bax 1 2 3 4 5 dəfə kəsim elədim amma ipin müəyyən uzunluğu hələki var. E, i̇pin müəyyən uzunluğu qaldığına görə artıq bu 6-cı hissə özü yaramır. Çünki qalanım deyir axı. Yəni bu 6-cı hissədə mən, necə deməyim? Kəsməliyəm. Yəni 6 hissəyə yarmışamsa, deməli 6 dəfə də kəsim elədim. 6 dəfə kəsim elədim. Yerdə hər hansı bir uzunluq qalır. Onun bir fərqi yoxdur. Bizə deyir ki, 4 hissəyə ayırıblar. 4 hissəyə ayrılıb ayırıblarsa, neçə dəfə kəsim eləyiblər? Onda 4-dən də çıxıram 1-in, yəni hissələrin sayından 1 çıxanda kəsimlərin sayına bərabər olur. Necə ki, hissə bərabərdir kəsim üstə 1. Elə burdan da alıram ki, hissələrin sayı - 1 = kəsimin sayı. 4-dən də 1 çıxıram, düşür 3. 3 dən kəsim sonradan eləyib, əvvəldən də 6 kəsim bilmişdi. Cəmi neçə kəsim oldu? 6 üstə 3 çıxıram. Bu deyilir 9 kəsim. İkinci sualda cavabımız oldu 9. Keçək növbəti suala. Növbəti sualda isə bizə deyir. ABC natural ədəddir. A vürünsün B 13-dür. Yazıq bura A vürünsün B = 13-ə. Sonra C vürünsün A = 29-u. Və burada da qeyd edilib natural ədədlərdir. A + B + C-nin cəmini soruşur. 13 sözü sadə ədəddir. Ümumiyyətlə sadə ədəd nədir? Sadə dərisə 1-ə və özünə bölünən ədədə sadə rədd deyirlər. Məsələn 13-dür, 17-dir, 23-dür, 29-dur, 31-dir və s. Bunlar özünə və 1-ə bölünür. 13-ü onda mən necə ala bilərəm? 13 vurulsun 1 şəkildə. 29-u necə ala bilərəm? 29 vurulsun 1 şəkildə. Baxıram, hər birində yəni olan nədir? A, A. Hər birində burada yəni olan nədir? 1 və 1. Deməli o A-nın qiyməti bərabər nəcisiyam? A bərabərdir 1. A 1dirsə, 1 neçəyə vuranı onu seçir. Təbii ki, 13-ə. Onda B də bərabərdir 13-ə. C də bərabər olacaq 29-dur. Deyir ki, bunların cəmini soruşur bizə neçədir? Onda 1 üstə gələrsən 13, üstə gələrsən 29. Bu da bərabərdir. 1 üstə 13 gələndə eləyir 14, 14 + 29 yeri, bu deyir 43. Cavab olur 43. 3-cü sualdır. Keçək növbəti suala. 4-cü sualda 3A və 3B sinifində cəmi 35 şagird var. 3A sinifində şagirdlərin yarısı, 3B sinifindəki şagirdlərin 3-ü birinə bərabərdir. 3B sinifindəki şagirdlərin sayı 3A sinifindəki şagirdin sayından neçə nəfər çoxdur? Sonda bizə nə deyir? Bərabərdir. Bunu da bərabər eləyib şərtdən belə dedi. Geridən əvvələ qaydıraq. Bura yazıram 3A sinifi, bura yazaq 3B sinif. Sonda bərabərdir, amma bilmirəm hər birində nə qədər şagird var x götürürəm eyni. 3 az şərtin əvvəlindənə qayıdıram. Nə deyirdi bizə? 3 az səlifində şarjların yarısı. Hansı ədədin yarısı x eləyir? Yarı nə deməyidi? Yəni bölüb 2-yə. Hər hansı, məsələn, 10-un yarısı deyəndə nə deyirik? 2-yə bölürük. 20-nin yarısı deyəndə 2-yə bölürük. Yəni nə isə bölüb 2x alıb. Onda həmin ədədi necəsidir? x-i vururam 2-yə, bərabər eləyir 2x. Hansı ədədin 1/3 hissəsi x eləyir? Onda burada da 1/3 hissəsi x olan ədədi tapıram. Yəni hissəsinə görə ədədi tapılmaz. Onda ədədi, yəni x-i bölürəm sürətinə 1-ə. Bu da çünki 1/3 vermiş. Bölürəm 1-ə. Vururam 3-ə. X-i 1-ə böləndə düşür. İkis, vuranda üçə, deyilir, üç, x vuranda 3-ə bu da eləyir 3x. Həqiqətən də 2x-in yarısı x, 3x-in üç, 1/3-i x eləyir və bir-birinə bərabərdir. Ümumi sinifdə neçə şarjır vardı? 35. Onda bunların cəmi nəyə bərabərdir? 35-ə. 2x üstənə salsın 3x bərabərdir 35-ə. 5x buradan bərabər olur 35-ə. 35-i bölürəm 5-ə, x bərabər olur 7. X-i tapdım 7. Məndən soruşur ki, 3-b sinifindəki şarjların sayı 3-a sinifindəki şarjların sayından neçə nəfər çoxdur? Onda 3x - 2x. Fərqi nə qədər verir bizə? X-i verir. İkisi də biznesə tapışdı 7. Deməli neçə nəfər çoxdur? 7 nəfər. Və ya da 3-ü 7-yə vürərdim, bu elərdim 21, bura yazaq. 2-ni 7-yə vürərdim 14. Çıxardım 14-i. Yenə də cavab alardım 7. Heç vergi yoxdur. Keçək növbəti suala. 5-ci sualda. Uzunluğu 9 metr olan qatar yolun kənarındakı dirəyin yanından 60 saniyə keçir. Qataran sürətini tapın. Qatar tuneli məsələnində izahını vermişdir ki, qatar dirəyin yanından, ağacın yanından əgər keçirsə, bu o deməkdir ki, qatar elə öz uzunluğunu keçir. Öz uzunluğunu da bizə nə qədər verib? 900 metr. Onda 900-ü bölürəm 60-a. 960-a böləndə 0-ı ixtisar edir, 96-ya böləndə düşür 15 metr bölünsün saniyə. Yəni qatar 1 saniyə 15 metr bölünsün saniyə demək. 1 saniyə 15 metr gedir. Artıq mən girib götürməyəcəm 15 kilometri saat. Cavabım səhv olar. Saniyə tapışam, variantlarda isə kilometr bölünsün saatla verilib. Deməli 15 metr bölünsün saniyəni çevirməliyəm kilometr bölünsün saata. Yadınızda saxlayın, əgər metr bölünsün saniyədən keçirəmsə kilometr bölünsün saata vuracağam 3.6-ya. Yox, əgər kilometr bölünsün saatdan Keçirəmsə metr bölünsün saniyəyə, onda bölürəm 3.6. İndi e, biz də bunu sürət məsələndə mahiyyətini izah etmişdik. Neyindir? Əgər metr bölünsün saniyədə nəyə keçirik? Kilometr bölünsün saata. Onda 15-i nəyin edəcəyik? 15-i vuracağıq 3.6-ya. Yəni əgər böyükə gedirəmsə, yəni kilometr bölünsün saat böyükdür axı. Böyükə gedirəmsə vururam, bu tip kimi qayda saxlaya bilərsiniz. Vurmalıyam ki, böyük olmalıdır. Əgər kilometr bölünsün santimetr bölünsün saniyə kiçikdir axı. Kiçiyə gedirəmsə bölməliyəm ki, kiçik olmasın. 15-i vururam 3.6-ya. 15-i 6-ya vıranda eləyir 90 0-i 9, 15-i 3-ə vıranda 45. 45 9, ilə 9 eliyəcək 54 kilometr bölünsün saat. Cavab eləcək 54 kilometr böl. 6-cı sual. Həm 2-yə, həm də 3-ə bölünən neçə üç rəqəmli ədəd var? Ədədin həm 2-yə, həm də 3-ə bölünməsi üçün həmin ədədin 2 və 3-ə bölünən ən kiçik ortaq bölünənə bölünməlidir. Yəni 2 ilə 3-ün ən kiçik ortaq bölənini necə eləyəcək? Ən kiçik ortaq bölənə 2 və 3-ün 6-dır. Yəni hər biri artıq 2 də 3 də sadə ədəddir. Yəni 2 cüt ədəd də olsa, yeganə cüt ədəddir ki, sadə ədəd. Sadəd sadə olduğuuna görə elə bunların hasili ən kiçik ortaq böləni verəcək. Deməli, həmin ədədin bizə əslində demək istirmişdi ki, 6-ya bölən neçə üç rəqəmli ədəd var? 6-ya bölən neçə üç rəqəmli ədəd var? Bizim üç rəqəmli ədədlərin sayı nə qədərdi? 900 dənə. Yəni 100-dən 100-ə daxil olmaqla 999-a qədər. 999-dan 100-ü çıxıram, qalır 899 axı. 100 özü daxil olduğuna görə də 899-un üstünə 1 gəlir. 900 dənə mənim sirə gəlməyədənim var. Hani yəni, belə göstərəm 100-dən 990 9-a qədər üç rəqəmli ədəddir. Onda 999-dan çıxıram 100-ün, qalır e, burdan yazaq elə. Çıxdıq 100-ün bərabərdir 899-a. 100-ü çıxdığımıza görə mə 100 özü də üç rəqəmli ədəddir axı. Üstünə 1 gədirəm, bu deyilir 900. Yəni 900 dənə mə 3 rəqəmli ədədim var. 6-ya böləndə nə çıxır? 900-ü bölürəm 6-ya. Bərabər olar 150. Deməli 150 dənə həm 2-yə, həm də 3-sə bölünən 3 rəqəmli ədədim var. Yəni həm 2-yə bölünsün, həm də 3-ə. Bir də məsələn burada tutaq ki, belə deyək də, bölsək deyə 906-ya qalıq qalsaydı. Məsələn, cavabımız düşsəydi 250, qalığımız qalsaydı tutaq ki 4. Bəs onda nə edəcəydik? Qalığını işimiz olmayacaqdı. Yenə tam hissəsini götürəcəydik. Yəni qalığını heç vaxt işimiz olmayacaqdı. Yenə də tam hissəsini götürəcəydik. Keçə növbəti suala. 7-ci sualda. 2 il əvvəl atanın yaşı oğlunun yaşından 4 dəfə çox idi. 3 il sonra ata ilə oğlun yaşları cəmi 50 olarsa, ata oğuldan neçə yaş böyükdür? Qeyd edirəm bura ata və oğul. Və bizə deyir ki, 2 il əvvəl ata oğlundan 4 dəfə, yəni oğlunun yaşından 4 dəfə çox idi. Oğlun x yaşı olsa, ata neçə yaş olacaq? 4x. Bu 2 il əvvəl içində. İndiyə gəlməsi necə demək? 2 yaş oğlun yaşartmalıdır. 2 yaşla ata bu indiki yaşlarıdır. Bunların altına xat seçirəm. Ki indiki yaşları Atanın 4x plus 2, oğlun ise x plus 2 yaşı var. 3 yıl sonra deyir. 3 yıl sonra deyəndə nə Atanın da yaşı 3 il artır. Oğlunun da yaşı 3 il artır. Və yaşları cəmi deyir ki 50 olur. Yaşları cəmi 50 olur. Sonra bunları toplayıb 50-yə bərabər edirəm. 4x x toplayan deyilir 5 x üstə gəlsin. 2 üstə 3 5, 2 üstə 3 5. 5 üstə 5 gəlirəm eləyir 10. bərabərdir 50. -yə. Bunda 5x = 50-dən 10 çıxıram 40-a. 40-ı da bölürəm 5-ə, x = olur 8-ə. X-i tapdım 8. Ata neçə yaşı var? 4x + 2. 4x + 2, -2, 2. = 4-ü vururam 8-ə, x-i 8, 8 tapdığımı. Üsə gəlirəm 2, bərabər eləyir 34. Ata 34 yaşı var. Oğlun neçə yaşı var? x + 2. 8-ü üstə gəlirəm 2, bu da eləyir 10. Oğlun isə 10 yaşı var. Ata oğlundan neçə yaş böyükdür? 34-dən çıxıram 10, bu da eləyir 24. Ata oğuldan 24 yaş böyüşdür. Keçəy növbəti suala. 8-ci sual. Beş ədədin ədədi ortası 15 deyir, bu ədədlərin sırasına hansı ədədi əlavə etsək ədədi ortaq 16 olar. Ədədi orta məsələdə qeyd etmişdik. Ədədi orta nə idi? Ədədi orta verilən ədədlərin cəminin sayına nisbəti. Yəni 5 dənə ədəd deyirsə, deməli 5 dənədir toplayıb, tutaq ki, belə yazım da a + b + Plus +c plus +d plus +e Bu 5 dənəli toplayıb, bölüb 5-ə və 15 on alıb. Onda bu 5 dənədən cəmi nə qədər olur? 15-i vururam 5-ə, yəni 5-ə bölüb 15 alıbsa, 15-i vururam 5-ə, bərabərdir 75. Deməli 5 dənədən cəmi 75-dir. Deyir bu ədədlərə Hansı ədədi əlavə etsək, yəni ədədlərin sırasına ədədi ortu 16 olar? Artıq burada 5 dənə də yox, 6 nədə də olacaq. Ədədi ortanı 16 alıbsa, deməli ə, həmin 5 dənə ədəd artıq 6 dənə ədədin cəmi bölüb 6-ya 16 -ya alıb. Onda cəmləri nə qədərdir? 16-nı da vururam 6-ya. Bu deyilir 96. 5-in cəmi 75-dir, 6-sının cəmi 96. Demə bu axırıncı əlavə elədim. Məndən soruşan, yəni sırasını hansı ədədlə ədədi əlavə etsək. Soruşulan ədəd neçə imiş? 96-dan da çıxıram 75-i. Cavab eləyib 6.51, 9-dan 72. 21. Hansı ədədi əlavə etmişəm? 21 ədədini əlavə etmişəm. Keçək növbəti suala. Yazıb ki, 3, 11, 4, 9, 8 n ədədləri üçün moda 4 olarsa, statistik orta nəyə bərabərdir? Statistik ortada median n-ni anlayışdı. Səst qurtayın median n-ni anlayışdı. Yadda saxlayaq. Deməli moda deyir 4 olarsa. Və e, buların sırasında 4 bir dənə var. Modanın 4 olması üçün n də bərabər olacağı nəcisiyəm? 4-ü. Onda n-i də e, bir rahat şəkildə bildik ki, n-in qiyməti 4 imiş. Moda nəydi? Moda təkrarlanan. Yəni ədədləri bu üməsə üçün belə deyək Taxtı qara paltar moddadır. Hamı nəyin deyir? Qara paltar yeni, yəni modda olan odur. Ədədlərdə isə ıı, moda olmaq, yəni ən çox təkrarlanan mod olur. Yəni 4 bir dəfə təkrarlanır. Hər ədəddən onsuz 1 dənə var. 4-ün mod olması üçün n də 4 olmalı idi ki, ən az 4-dən 2-nə olmalı idi ki, digərlərindən çox olmalı idi ki, biz deyək moda 4-dür. Tapdıq n də 4-dür. Səs medianı necə tapırdıq? Ədədləri kiçikdən böyüyə düzürük, yəni 3, sonra gələcək 4. indi 4 olduğuna görə təkrar 4. Sonra gələcək bizdə 8 9 və 11. Və aldığımız ədədlərin sayına baxıram. Görürəm tək saydadırsa ortadakı ədədi götürürəm. Məsələn, belə deyildi. Bu 11 burada olmasa, təkcə 11-i burdan sildir. Tək saydadır, yəni 1 2 3 4 5. Tək saydadırsa ortadakı ədəd neçədir? 4. 4-ü götürərdim bu ədədlərin statistik ortası və yaxud da medianı olardı. Amma burada görürük ki, cüt sayıdadır. Yəni 6 dənədir. 11-i də bura yazaram 6-dan. Cüt sayıdarsa nə edirik? Ortacı ortadakı verilən ədədlərin cəmini bölürük ki, ortada hansı ədəd qalır? İkisini burdan ayıram, ikisini burdan. Ortada qalan ədədlər 4 və 8 oldu. Onların cəmini böləcəm 2-yə. Yəni 4 + 8 bölünsün 2. 4 + 8 = 12. 12-ni bölürəm 2-yə, düşür 6. Yəni Səstik orta və ehtimal median nəyə bərabərmiş? 6. İndi növbəti suala. Növbəti sualda deyir: "Vəlinin 4 ayaqqabısı, 2 köynəyi, 3 şalvarı var. O bunları hər dəfə bir ayaqqabı, bir köynəyə, bir şalvar olmaqla neçə müxtəlif sürlə geyinə bilər?" Demək, ayaqqabların sayı 4 ədəd, köynəylərin sayı 2 ədəd, şalvarların sayı isə 3 ədəd. Ehtimal məsələlərində izah vermişdi ki, əgər 1 iş digər bir işə mane olmursa, mane olmursa və arada və sözü gördüsə, yəni bunu şərtin arasında da verirsə. Və e, şərtin gördüsə, deməli vurma prinsipidir. Nədir? Ayaqqabı geyinməyə, onun köynəyə geyinməyə mane olurmu? Mane olmur. E, Köynə geyinməyə, şalvar geyinməyə mane olurmu? Mane olmur. Yəni bu işlər bir-birinə mane olmursa, deməli arada vurma prinsipidir. Də, Neçə ayaqqabı da 4 dənə, onda olacaq 4 vurusun. Neçə köynəkdir? 2 köynək. Vurusun 2-yə. Neçə şalvar var? 3 şalvar var. Vurusun 3-ə. 4 üçün 8, 8-i 3-ə vuracam, bu deyəcək 24. Neçə usulla gəne bilər? 24 usulla gəne bilər. Yəni artıq bir-bir saymırıq. Ayaqqabıdan birici götürürəm. Digər köynək 2 dənəndi. Onun bir dənəsini götürdüm təkcə. Sonra şalvarın bir dənəsini. Yəni hər dəfə bir-bir artıq dəyişmirəm. Sadəcə vurma prinsipi ilə verirəm ki, 24 usulla gənə bilər. İsə növbəti 11 suala 11-ci suala baxırıq. 11-ci sualda bizə deyir ki, Nərmin sıranın əvvəlindən 18-ci, Anar sıranın sonundan 24-cü yerdədir. Onlar arasında 12 nəfər olduğunu bilərək, sırada ən çox neçə nəfər ola bilər? Eee, sırada iki nəfərdən söhbət gedirsə, bizə iki cür şərt verə bilər. Ən çox neçə nəfər? Bir də ən az. Ən çox deyəndə Sıra məsəndə izahid etmişdi. Qayda kimi yazdız da qalsın. Əvvəl üstə gəlsin, axır əvvəl üstə axır gəlirdi. Bir də əlavə üstünə orta gəlirdi. Orta. Bu ən çox deyildi. Ən azda isə əvvəl üstə gəlsin, axır, yəni son da deyə bilər, necə ki bu şərtdə deyir sıranın sonunda əvvəl üstə, axır və ya da son. Sonra çıxırdıq burdan orta, çıxılsın orta. Bir də əlavə çıxırdıq 2. Məhiyyətində niyə ortanı çıxırıq? Niyə ikinci çıxırıq? Sıra məsəsində demişdik. İndi e, vaxtımız getməsini deyibəm. Daha da yorucu olmasın deyibəm. Sadəcə izahını test üzərində izahlaram verirəm. Onda olacaq 18 bizdən ən çoxu soruşur. 18, yəni əvvəli üstənəsən, axırı yəni son 24. Üstənəsən orta, ortanın neçə fəri var? 12. Üstənəsən 12. 18 üstə 24 gəlir. Bu eləyirəm. 42, 42 üstə 12 gətirir 54. Sırada ən çox neçə nəfər ola bilər? 54 nəfər ola bilər. Keçək növbəti suala. 12. Nağıl kitabı birdən başlayaraq nömrələnmişdir. Kitabın nömrələnməsində cəmi 171 rəqəm istifadə olunubsa, kitab neçə səhifəsində iki rəqəmdən istifadə olunub? Kitab əgər rəqəm sayım 189-u keçmirdisə, necə həll edərdik? 2n çıxsın 9 düsturünü. Bərabərdir 2n - 9 rəqəm sayına. 2n - 9 bərabərdir rəqəm sayı. n burada nə idi? n səhifə sayı. Səhifə sayını bilmədiyimizə görə yenə 2n - 9 bərabər rəqəm sayı neçə verib bizə? 171. Bərabərdir 171-ə. Onda 2n bərabərdir 9-a bərabərlə sağına aparanda müsbət olur. 171-in üstünə 9 gəldəndə bu deyilir 180. Biz aşağıda bölürəm 2-yə m bərabər olur 90. Deməli nağıl kitabı neçə səhifəliymiş? 90 səhifəliymiş. Bizə deyir ki, kitabın neçə səhifəsində iki rəqəmdən istifadə olunub? Neçə səhifəsi deyirsə, biz 1-dən 100-ə qədər 100 daxil deyil, yəni 1 bir daxildir, 1-dən 100-ə qədər. 1-dən də, 2-dən də, 5-dən də, 6-dən də, 7-dən də, 9-dan da də fərqi yoxdur. Həmin rəqəmlərin hər hansı birindən 1, 2 20 dəfə istifadə olunur. Am artıq səhifəsində deyəndə, yəni kitabın neçə səhifəsində deyəndə 19 dənə götürürük. Yəni 19 dən artıq istifadə olunur. Niyə 20 götürmürük, 19 götürürük? Çünki biz e, izahında da demişdik ki, 22 olsun, 33 olsun, 44-cü səhifə olsun. Fərq yoxdur, bunlar bir səhifədədir. Ona görə 2-nin 1 vahid az götürürük. 33 sözü bir səhifədədir. Ona görə 1 vahid az götürürük. 44 özü də həmin qaydadır. 19 1-dən 100-ə qədər bildik ki 19. Amma bizdə 1-dən 90-a qədər lazımdır. 90-dan sonra gələn 19-u yaddımıza saxlamış. 90-dan sonra gələn iki rəqəmi varmı? Bəli. Hansıdır? 92. Deməli bir vahiddir. Həmin bu 19-dan da 1-i 19 da çıxacağam ki, bir də nə artıq hesablamışam. 19-dan da ondan da çıxıram 1, bu deyilir 18. Neçə səhifəsində iki rəqəmlə istifadə olunub? 18 səhifəsində iki rəqəmindən istifadə olunubdur. Cavabımız olacaq 18. Keçək növbəti suala. 13-cü sual. 30%li 150 qram qarışıqdan nə qədər su buxarlandırmaq lazımdır ki, 75%li məhlul olansın? Faiz mövzusuna aid artıq 3-4 dərs izah edirmişdik. Həm məhlulə aid, izahlar, həm də faizin özünə aid. Necə tapırdıq? 1-ci 30%dən 150 qram, yəni 150-nin 30%-ni tapırıq. 150-ni vururam faiz göstərən ədədə də 30-a, bölürəm 100-ə. 0-ı ixtisar edir, 15-i 3-ə vərəndə nə qədər edir? 45. Yəni bunun 45 qramı məhluldur. Sonra həmin bu 45 75% olacaq. Dəyişən nədir? Su, buxarlanan su olacaq. Mən dəyişən üzərində əməl ə, ə, əməliyyat aparacam, əməliyyat yapacağam. 45 75% olacaqsa 100 faizinə qədər olacaq. 100 faizdə yazıram bura x. 100 faizdə də olacaq x. Onu çarpaz şəkildə vururam. 70 75 vurulsun bura yazaq x. Bu x-i 75 vurulsun x bərabərdir 45 vurulsun 100-ə. 100-nə 75 ixtisar gedir 25-ə. Burda qalar 3. Burda qalar 4. 45-dən də 3 ixtisar gedər, burda qalar 15. X da bərabər olar 15-i vuraram 4-ə, bu verir 60. Yəni sonda məhlulun mənim neçə qramı olmadı? 60 qram olmadı. Əvvəldən nə qəd idi? 150. 60 qram olmalıdırsa, nə qədəsə? Nə qədər su buxarlanmalıdır? 150-dən də çıxıram 60-ı. Üzərindən də 60 çıxanda qalır 90. Yəni sonda nə qədər e, nə qədər su buxarlanmadı? 90 qram su buxarlanmalıdır ki, 60 qalsın. Cavabım eləyir 90. 14-ün sonuna davam edirik. 2 12 ustadan, daha doğrusu 12 usta e, gündə 2 saat işləyərək 18 gündə gördüyü işi 8 usta gündə 3 saat işləyərək neçə günə görər? Ən çox və məsələn də qeyd etdiyimiz kimi, ər sahat, gün, ikisi də zamandır. Zaman-zaman anlayışı varsa, bir şərtdə artıq ikilə zaman var. Nə edəcək? Düzünə vuracaq. Yəni 12 vurulsun 2-yə, vurulsun 18-ə bərabərdir. 8 üstün 8-i vururuq. Buraya yazıl 8. 8-i vuracağıq 3-ə, 1 də vuracağıq. Neçə günədir, onu bilmədiyimizə görə x-dır. 8*3-ün eləyir 24, 12-ni 2-yə vuranda 24. Bunlar bir-birinin ixtisar gedər. Belə x bərabər olar 18-ə. Cavabımız eləyəcəylər 18. Yəni neçə günə görə qutarar? 18 günə görərlər zaman zaman olanda neyinə düzünə vurulur. Yəni burada yazaq zamanda sərf yazaq daha rahat olsun. Zamanda düzünə vurulacaq. Düz. Keçək növbəti suala. 15-ci sual. 3 ağr üstəgəsinin 0.2 hektar üstəgəsinin 5000 kvadrat santimetrinin cəmi neçə kvadrat metrdir? 1 ar bərabərdir 100 kvadrat metrə. Bəs 3 ar nə qədər olacaq? 3 ardan bərabər olacaq 3-ü 100-ə vuracam. 300 kvadrat metrə. Birincisinin kitabdan cavabım nə qədər idi? 300 kvadrat metr. 1 hektar bura hektar yazır. 1 hektar bərabərdir 10000 kvadrat metrə. Bəs 0.2 hektar nə qədər olacaq? 0.02 hektar da bərabərdir 0.02 1000-ə vuranda buda eləyəcək. Verjulun e, biri ilə sıfır ixtisar gedəcək. 2-ni 1000-ə vuranda buda deyəcək 2000. 2000 kvadrat metrə. Sonra biz nəyə çevirməliyik? 5000 kvadrat santimetri kvadrat metrə çevirməliyik. 1 metr özü bərabərdir 100 santimetrə. 1 metrin kvadratı bərabərdir 100-ün kvadratı nə qədər eləyir? 10000. 10000 kvadrat santimetrə. Bəs 5000 nə qədər olacaq? 5000 bura yazaq 5000 kvadrat santimetr nə qədər olacaq? 5000-i böləcəm 10000-ə. 10 yəni 5000-i böləcəm 10000-ə. 10 5000-i böləndə 10000-ə 10 o da eləyəcək 0.5. Bura yazaq 0.5 metr kvadrat. 301, 2001, 0 tamında da 5, 1. Onda bunların cemi ne kadar edilecek? Bunu buradan sileyim. Yazacağım. 2000 üstte gelsin 300 üstte gelsin 0 tamında 5. 2000 üstte 300 gelin deyilir. 2300 üstte 0 tamında 5 gelin 2300 tam 0.5. Cavab eləcək 2300 tam 0.5. Keçəy növbəti suala. 16-cı sual. Söldən otağın uzunluğu 15 metr, eni 12 metrdir. Divarın qalınlığı 50 sm olarsa, otağın sahəsini tapın. Təkcə bu bizim otağımızdır. Çöldən də divarın qalınlığı var divarın qalınlığı varsa dörd tərəfin dördündən də var. Bu da divarın qalınlığıdır. Deyir ki, divarın qalınlığı 50-dir. Yəni hər tərəfdən uzunluqda sağdan da belə deyim, soldan da, sağdan da, hər bir tərəfdən də 50-50 santimetr -50 biz necə çıxacağıq ki, otağın özünü, yəni bu rəylədiyim hissə var, bu otağın özünün sahəsi qalsın. Yəni uzunluğu qalsın ki, uzunluğu, eni yəni, tam qalsın ki, sahəsi rahat tapa. Onda 15 metrdən çıxacam 2 dəfə 50. Bir belə deyim, həm bu sol tərəfə, ikincisi isə bu sağ tərəfə boşluq qalan yerə bu rəylədim istəyi görürsünüzmü? Həmin bu rəylədim istəyə görə çıxırıq. 2 dənə 50 bizdə, yəni 2 * 50 sm bizə 1 metr verir. 15-dən 1-i çıxanda qalır 14. Deməli otağın uzunluğu eləyəcək 14. Buraya yazdıq. İndi yenini tapırıq. Eni nə qədərdir? 12 metr, amma çöldən çölə 12dir. Bundan da çıxacam enin də bu rəylədim istiyə görə 50 burdan, 50dən üstdən. 12dən də çıxacam onda 2 dənə 50 sm yazam bura. 50 - 50. İki dənə dəyərli bizə 1 metr verir. 12dən də 1 metrin çıxanda qalar 11. Deməli otağın eni də nə qədər eləyəcək? 11 metr. Uzunluq 14, en isə 11 sahəsinə qədər verəcək. S bərabərdir a vırası bəşəcində hesablandığına. Uzunluq 14, enisi 11. 14-ü vuracam 11-ə. Bu da eləyəcək 14-ün 4 154. Otağın sahəsi nə qədər eləyəcək? 154. Keçək növbəti suala. 17-ci sual. 17-ci sualda bizə deyir: Torbada 14 ağ, 17 göy 15 yaşa çürə var. Torbaya baxmadan neçə çürə çıxartmaq lazımdır ki, hər rəngdən həkmən 3 ədəd olsun. Hər rəngi həkmən 3 ədəd olsun. Belə tip məsələlərdə necə deymişdi qaydamız? Özümüzü ə, ən şanssız ə, insan kimi seliyəc. Tə ki əlimizi atdıq 17 dənə göy çıxdı. Yəni hər rəngin 3 ədədə çıxmadı. 17 dənə göy çıxıb. Yəni bunun içində 3 dənə göy var. Yəni hələ üstəli əlavəsi də, artığı da. Amma bizə hər rəngdən lazımdır. Sonra elimizi atdıq üstəyənsin. 15 dənə yaşılın hamısı çıxdı. Yəni ard-arda atdıq. 15 dənə yaşılın hamısı çıxdı. Artıq belədir. Eee, digər həmin o ağ rəngdən çıxmadı. 17 göy çıxdı, 15 dənə yaşıl. İndi hər birindən onsuz 3 dənə var. Göydən də var, yaşıldan da var. Mənə nə lazımdır? 3 dənə ağ çıxartmaq. Yerdə onsuz mənim 14 dənə ağım qalıb. Yəni bunu 4 dənə ağ yazıram. Bunun hamısı artıq ağdır. Yəni əlimi açsam hər hansı biri, hər hansı biri ağ olacaq. Yəni əlimə atıb 3 dənə oradan da çıxırsam, üçsüdə nə olacaq ağ? Onda bunların cəmi üstünə üç şəriyəcəm. 17 üstə 15 yerəcəm. Bu eləyir. 32, 32-nin də üstünə üç 3 şəriyəndə bu deyəcək 35 sawab eləyəcək 35. Yəni həqiqmən 35 ilə daş çıxmaq lazımdır ki, həkim verə biləydi daha dorsu. Həkim bizə o vaxt verə bilər ki, 35 dəyən daş çıxsa hər rəngdən 3 ədəd olacaq. Neyinirik? Bu qayda kimi də belə qeyd edə bilərsiniz. Ən çoxları topluyuruq bu tip məsələlərdə. Hər rəngdən olsun söhbətində ən çoxları topluyuruq. Üstünə gəlir neçə dəfə soruşursa həmin sayı. Burada 3 dəfə soruşmuşdu, 3 gəlir. Bu tip məsələlərdə hər rəngdən oğusun söhbətində nə edirik? Ən çoxları topluyuruq. Ən çox hansı idi? 17-dən 15 idi. Topladıq 17-15-i. Say soruşurdu bizdə. Sayı sizdən 3 ədəd. Üstünə də 3-ü gəldik. Ən çox üstə gələnsi say. Buna da qeyd eləyək. Hər rəngdən hər rəngə aid. Hər rəngdə ən çoxları topla və sonda 5 dənə deyilsin, 10 dənə olsun, 1 dənə olsun. Üstünə gəlirsiz sayı. Keçək növbəti sala. 18. Cəmi 42 olan 2 ədədin böyünün 3 misli qiçinin 4 mislinə bərabərdir. Bu ədədlərin fərqini tapın. Cəmi 42dirsə, ədədin birisi x olsa, bura yazaq x. Digər olacaq 42 - x. Niyə görə? Məsələn, mənim ədədim biri 10 olsa, digərini necə tapıram? Cəmləri 42 də axı. 42-nə çıxıram 10-u. İndi deyir ki, böyünün 3 misli qiçinin 4 mislinə bərabərdir. Bir şey qeyd edəyim. Bu birinci ədədim olsun, bu ikinci ədədim. Fərqi yoxdur. İstəyirsiz birinci ədədi kiçiy götürün, istəyir ikinci ədədi kiçiy götürün. Onun heç bir fərqi yoxdur. Sonda tənlinizi hər cür düz alırsınız. Tutaq ki, mənim birinci ədədim x kiçiy ədədim olsun. 42 - x də böy görərəm. Yoxdur, kiçinin 3 misli. X-in 3 misli nə deməkdir? X vurulsun 3-ə. Deyir bərabərdir böyün 4 e, mislinə. Daha sonra böyün 3 misli. Hani x x e, vurulsun 3 böy götürək, fərqi yoxdur kiçik 4-ün misinə bərabərdir. Kiçik olsun 42 - x. 42 - x-in 4-ün misinə bərabərdir. Bunu belə də yaza bilərik. Və ya da x vurasın 4 bərabərdir 42 - x vurasın 3. Bu qaynəndirə həll edə bilərdiniz. Heç bir fərq yoxdur. Yəni üstəciklə də, altdakını hesablaya bilərik. Heç bir fərq yoxdur. Sonda tənliyi düz salacağıq. E, Aşağıdakını hesablayaq. X-i 4-ə vuran deyir 4x bərabərdir 3 üçün 42-yə vurduğum üçün 3*2=6, 3*4=12. 126 - 3x-ə verəndə 3x. -3x, 3x bərabərini sonra aparalım. 7x bərabər olar 126-ya. x-i tapmaq üçün 126-nı bölərəm 7-yə. 12-nin sində 7, 1 dəfəm. 56 qalar, bu da düşürük 18. x-i tapdım 18. Mən x-i nə götürmüşdüm? Burada hesablayanda, ikincisində bura qeyd edili. Həmin burada hesablayanda x içini də götürmüşdüm. Demə bir x'ım elədi 18. İkinci addım nə edəcək? 42-dən çıxacam 18-in, eləcə 24. Ədədin biri 24, digəri 18 imiş. Məndən soruşur ki, bu ədədlərin fərqini tapın. Fərqi də 24-dən çıxanda 18-in cavab eləyəcək. Van şəhərindən 5 şəhərinə 60 km/saat sürətlə getdim. Geri qaydayarkən sürətini 30 km/saat artırdı və gedərkən sərf etdiyi vaxtdan 4 kilometr saat tez çatdı. A və B şəhərləri arasında məsafə nə qədərdi? 60 ilə gedibdi. Neçə saat çatdıbdı bilmirəm, x saatda. Mən sürəti zamana vırsam gedilən yolu tapıram. Onda 60 x x mənim yolumdur. Həmin bu yolu digər o sürətin 30 kilometr artırdığı. 60-ı da sürətin 30 artıranda nə qədər olacaq? 60-ın üstünə 30 gələndə eləyəcək 90. Yəni sürəti artıq eləyəcək 90. 90-la qayıdıb və 90-ın qayıdıb deyir, gedərkən sərf etdiyi zamandan 4 saat tez qayıtdı. Yəni artıq 90-la qayıtdı neçeyəm? x - 4 saata. Və bu həmin yolda, bu yollarda bir-birinə bərabərdir. Nəyə görə? Getdiyi yolu təkrar qayıdıb. Məsələn, mən gedirəm məktəbə və məktəbdən geri qayıdıramsa, getdiyim yol, qayıtdığım yola bərabərdir. Onda 60x = 90 * (x - 4). Buradan da alıram 60x = 90 x - 90 e, 90 da 4-ə vuranda cavab eləyəcək 360. Buradan da alacağam 30x = 360-a. Çünki 90-a bərabərinin sonu 12-də. -30x eləyir, -30 -360, 30 elir, 30, e, 360 bir-birini silə. Mənfilər bir-birini siləh olur. Bərabərdir 360-a. 360-a bölürəm 30-a. x = olur 12-yə. x-i tapdım 12. 12 Mənə nə soruşurdu? A və B əyə arasında məsafəni tapın. A və B şəhrəsinin məsafəsi nə qədərdir? 60x. Onda 60-ı da vururam 12-yə, nəçi eləyir? 720. A və B arasında məsafə 720. Və ya da 90-a vurardım x-ı 12-yə. 12-dən 4-ü çıxanda eləyərdi 90 8, 90-ı da 8-ə vuranda yenə də eləyərdi 720. Heç bir vergiy yoxdur. Neçə növbəti sual? 20-ci sual. Rəvan 100 səhifəli bir kitabın 20 səhifəsini 30 dəqiqə oxuyur. Sonra 10 dəqiqə dincəlir. Bu qayda ilə o kitabı hansı müddətdə tam oxuyub bitirər? 180 səhifəli idi, 20 səhifəlik oxuyub-oxuya davam eləyir. Onda 180-i bölürəm 20-yə. Çür 9. Deməli Rəvan 9 dəfə bu, e, belə deyək, dövr eləməlidir, təşərrü eləməlidir. 30 dəqiqə oxuyur, 10 dəqiqə də dincəlir. Onda 20 səhifəsini neçə dəqiqə oxuyacaq? 30 üstə gələcəm 10. Bu da eləyəcək. 40. Deməli 20 səhifəsini 40 dəqiqə oxuyur. 9 dəfə də bunu təkrir edəmdə axı. 9-u da vururam 40-a, bu deyilir 360. Amma diqqət eləyəcəyimiz məqam ordadır ki, bu sonunda 10 dəqiqə dincəlir. Məsəl üçün belə bir şey deyim, tam aydın olsun. Tutaq ki mən 3 saat işləyirəm. Hər saatın tamamında 5 dəqiqə dincəlirəm. 1-ci saat işlədim, 5 dəqiqə dincəldim. 2-ci saat işlədim, 5 dəqiqə dincəldim. 3 saat işlədim. Artıq mən işləyib bitirəndən sonra mən 3 saatlıq işləyirəm axı. Mənim dincəlməmə ehtiyac varmı? X qoyuruq bura. Yəni artıq ehtiyac yoxdur. Bu da artıq e, belədir. 9-cu səfir bu 30 dəqiqə oxudu. Axırıncı səfir 30 dəqiqə oxudu, bitirdi. Sonda bu 10 dəqiqəyə dincəlmə ehtiyacı varmı? Xeyr. Bizə deyir ki, kitab hansı müddətdə tam oxuyub bitirər. Yəni kitabı bitirdisə bu 10 dəqiqə dincəlməni təcrid yoxdur. Onda 360-dan da çıxıram bu 10-u. Bu deyir 350 dəqiqə. 350 dəqiqəni də biz də dəqiqə ilə verməyib, saatla çevirib, saata çevirərik. Onda 350-ni də 1 saatın 60 dəqiqə olduğunu 60-a bölürəm. 360-a böləndə 5 düşür. 5 saat, yerdə də 50 qalır. Yəni 5 saat 50 5 saat 50 dəqiqə çağmalacaq 5 saat 50 dəqiqə. Video izahlarımız bu qədər. Umarım ki bir faydası oldu. Bir də hər birinizə uğurlar olsun. Növbəti video izahlarda görüşənədək.